Müdafiə Nazirliyinin ENSA-lı hərbi hissəsinin hərbi qulluqçusu əskər Əziz Məlikov xidməti yerini qanunsuz tərk etdiyinə və avtoxuliqanlıq hərəkətləri etdiyinə görə 4 ay müddətinə həbs edilib. Məsələ ilə bağlı Əziz Məlikovun atası, Şamaxı rayon Mərhəm kənd bələdiyyəsinin sədri Sultan Paşa Məlikov unikala açıqlama verib. Bu məsələlərdən sonra əsədləşmişəm, şəkərim də qalxıb, hazırda vəziyyətim yaxşı deyil, hər şey bir-birinə qarışıb. Mənim oğlum nə edib ki? Adam öldürməyib, bir şey etməyib. Uşaqdır da, biraz gecikməsi olub, qurtardı, getdi. Bəziləri deyirlər ki, oğlumun bu hərəkətinə görə istefa verməliyəm. Məcər oğlum nə edib ki, işdən çıxım? Hər şey Allahın qismətidir, deyə o bildirib.